Həqiqi hərbi xidmətdə olmağın son yaş həddi müəyyən edilməyən şəxslərin dairəsi genişləndirilib. Bu, Prezident İlham Əliyevin tətbiqi barədə fərman imzaladığı hərbi xidmət keçmə haqqında əsasnamənin təsdiq edilməsi barədə və hərbi vəzifə və hərbi xidmət haqqında qanunlara dəyişikliklərdə əksini tapıb. Qanuna əsasən ordu generalı ilə yanaşı müvafiq icra hakimiyyəti orqanının və Azərbaycanın silahlı qüvvələrindən əlavə hərbi xidmət nəzərdə tutulmuş digər dövlət orqanlarının müvafiq icra hakimiyyəti orqanı tərəfindən vəzifəyə təyin edilən rəhbəri və müavini üçün yaş həddi müəyyən edilməyəcək. Həqiqi hərbi xidmətdə və ya ehtiyatda olmağın son yaş həddini keçmiş həmin şəxslər vəzifədən azad edildikdə yaşa görə həqiqi hərbi xidmətdən ehtiyata və ya istefaya buraxılırlar. Beləliklə, ordu generalı ilə yanaşı Azərbaycan prezidenti tərəfindən vəzifəyə təyin edilən müvafiq dövlət orqanlarının rəhbəri və müavini üçün də son yaş həddi müəyyən edilməyəcək.